Sergio Mattarella yenidən İtaliya prezidenti seçilib. Ölkə parlamentinin hər iki palatasının birgə iclasında 8-ci dəfə səs vermə keçirilib. Səs vermənin yekun nəticəsi olaraq 81 yaşlı Sergio Mattarella tələb olunan 505 səsi toplaya bilib. Bununla da o 7 il sonra ikinci müddətə İtaliyanın prezidenti olub. Qeyd edək ki, Sergio Mattarella Palermo Universitetində hüquq təhsil alıb. O 2015-ci il 31 yanvar tarixli səs vermə zamanı 665 səs toplayaraq ilk dəfə prezident postunu yiyələnmişdi.